Səhər saatlarında Xətai rayonunun 8 Noyabr prospekti ilə Sadıqcan küçəsinin kəsişməsində ağır yol qəzası baş verib. Qəzada jurnalist Aytən Səfərova da xəsarət alıb. Hadisənin təfərrüatlarını əməkdaşımız Günəş Rızaevanın süjetindən biləcəyik. Hadisə bu ərazidə baş verib, Aytən Səfərovanın idarə etdiyi avtomobil digər Hyundai markalı avtomobilə toqquşaraq aşıb. Aşan avtomobil yol kənarında olan Kia Soul markalı avtomobilə çırpılıb. Hadisə nəticəsində bir nəfər ölüb, digər şəxslər də xəsarət alıb. Qəza nəticəsində Aytən Səfərova da xəsarət alaraq kliniki tibbi mərkəzə yerləşdirilib. Mərkəzin müvafiq şöbəsində zəruri müayinələr aparılıb, xəstəxanadan bildirildi ki, vəziyyəti stabildir. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyi də açıqlama yayıb. İsmail Məmmədovun idarə etdiyi avtomobildə olan sərnişin Ayxan Əliyev aldığı bədən xəsarətləri nəticəsində xəstəxanaya yerləşdirilib və orada ölüb. Faktla bağlı Xətai rayon polis idarəsinin istintaq şöbəsində araşdırma aparılır. Günəş Rızaeva, Bəşir Həşimov, Space Xəbər.